diplomatik münasibətlər qurur. Harda görünüb ki, siz başlıq yazırsınız Oğuz TV ki, Azərbaycan Respublikasının vitse prezidenti icra edir prezident sarayında. Bu nə savadsızlıq? Bu nə qeyri peşəkar yanaşma? Bu nə qeyri hüquqi yanaşmadır? Bununla kimi aldadırsınız? Bundan öz savadsızlığını nümayiş etdirirsiniz. Unutmayın ki, Azərbaycanda Milli Fədali Hərəkatı əsaslarla mübarizə aparan etatist fədailər ki. Ona görə də biz tarixə əsaslanaraq demək istəyirik ki, bu cür təbliğatlara uymayın, bu cür təbliğatlara baxmayın, bu cür videolara baxmayın, bu cür YouTube kanallara boykot edin. Çünki bunlar qeyri-azad mediyadırlar. Bunlar hansısa Rusiya kəşfiyyatının maraqlarından çıxış edirlər. Bunlar imperialist maraqlarından çıxış edirlər. Onların məqsədi Azərbaycanı müstəmləkə görməkdir. Azərbaycanı qeyri-müstəqil görməkdir. Bir ölkəni qeyri-müstəqil görməyin yolu qeyri-demokratik göstərməkdir. Azərbaycanın demokratik inkişafını bu adamlar qəbul etmirlərsə və qeyri-demokratik şəraitdə yanaşırlarsa məsələlərə, deməli bu adamların Azərbaycanın Avropaya inteqrasiyasına heç bir halda dəstəyi yoxdur. Və ona görə də Rusiya şəbəkəsinin parçası olan insanlar, mən çox tanıyıram turancıların, ülkücülərin ki, onlar Amerikanın, İngiltərənin, Rusiya kəşfiyyatının bu və digər şəkildə nümayəndələri kimi çıxış edirlər. Çünki gerçək turancı, gerçək ülkücü mütləq şəkildə Türk dünyasının, Türk törəsindən, Türk milli dəyərlərindən xəbər olmalıdır. Türk şifahi xalq ədəbiyyatından xəbər olmalıdır. Ən azından dastanları bilməlidir. Ən azından şifahi xalq ədəbiyyatını bilməlidir. Ən azından öz xalqının qədim dini olan tanrıçılığın, şamanizmin, atəşpərəslik dinindən xəbər olmalıdır. Biz bugünə qədər özünü turancı sayan, özünü ülkücü sayan, özünü atatürkçü sayan, özünü rəsulzadəçi sayan, özünü elçibəti sayan insanların hamısını ifşa etmişik. Hamısının əslində maskasını cırmışıq. Əslində onların məqsədi Azərbaycanda etatizmin möhkəmlənməsinin qarşısını almaq. Azərbaycanda etatizmin yayılmasının qarşısını almaq, etatizm ideologiyasının qarşısını almaqdır. Və bu cür fəaliyyətlə göstərən insanlara həmişə demişik, bizim fəaliyyətimiz tamamən peşəkarlığa, tamamən intellektə dayanır. Biz hesab edirik ki, Azərbaycana yalnız fəlsəfə ilə baxan, fəlsəfə ilə yanaşan və metodları təhsillə olan, marifçilik olan insanlar idarə eləməlidir. Azərbaycanda ictimai rəyi yalnız marifçilər formalaşdırmalıdır. Marifçilər yalnız Azərbaycanda ictimai rəyi təsir etməlidir. Amma bu cür qeyri-savadlı, savadsız insanların, qeyri-peşəkar insanların, qeyri-intellektual insanların efirlərə çıxması, Azərbaycana qarşı anarxizmi, ekstremizmi təbliğ etməsi tamamilə etatizm prinsiplərinə ziddir. Biz həmişə etatist olmuşuq, həmişə etatizmi təbliğ etmişik. Və bugünə qədər fəaliyyətimiz həmişə etatizmə dayanıb. Və bugünə qədər biz təbliğatımız etatizm üzərində olub. Bu adamlar narahatdırlar. Bu adamlar bizim təbliğatımızdan narahatdırlar. Dəfələrlə biz Türk dünyasının tarixini, mədəniyyətini, milli dəyərlərini təbliğ etmişik. Və növbəti təlimimiz 28-də başlayacaq. Və biz növbəti təlimimizdə gənclər qarşına çıxacaq. Biz üzərimizdə işləyirik. Yeni-yeni səhifələr yaradırıq. Və yaxın zamanlarda xüsusilə Soros ailəsinin bizim səhifəmizə hücumu nəticəsində səhifəmiz bloklansa da, Facebook hesablarımız bloklansa da, biz hesablarımızı geri gətirib yenidən fəaliyyətimizə davam edəcək. Sadəcə olaraq bəzi şəxslər var ki, Soros ailəsinə xidmət edən bəzi qeyri-hökumət təşkilatları, xarici donor QHT-lər bizə şikayət və yaxud da Rusiya kəşfiyyatına xidmət edən ayrı-ayrı müxalif siyasi partiyalar, radikal müxalifət tərəfi bizə şikayətlər edirlər. İstəmirlər ki, Azərbaycanda Azərbaycanın cümhuriyyət dəyərləri, respublikaçılığın dayaqları inkişaf eləsin. Cənab Prezident İlham Əliyevin rəhbərliyi altında respublikaçılığın dayaqları inkişaf etsin. Respublikaçılığın dayaqları əsasında demokratik dəyərlər inkişaf eləsin. Demokratik dəyərlər təbliğ olunsun. Və bugün Rusiyada baş verən hadisələrin fonunda bir də Azərbaycan sabitliyin, təhlükəsizliyin qarantı rolunda çıxış edir. Çünki Azərbaycan 1918-ci ildə demokratik respublika quraraq dünyaya nümunə göstərib və qadınlara səs vermə hüququ tanıyaraq ilk dəfə olaraq parlament əsasında demokratik bir cümhuriyyət qurub. 1992-ci ildən Azərbaycanda demokratik dəyərlərə dayanan konstitusional bir respublikaya çevrilib.
Məhz Ulu Öndər Heydər Əliyevin səyi nəticəsində Azərbaycanda etatizm təntənə çalıb. Azərbaycanda mətbuat üzərində senzuranın ləğv olunması, Azərbaycanda ölüm cəzasının ləğv olunması əslində Azərbaycanda etatizmin təntənə çalmasına, hüquqlarının inkişaf eləməsinə təkan verir. Bizim ideallarımız Məhəmməd Əmin Rəsulzadə, Əbülfəz Elçibəy, Heydər Əliyev ideallarıdır. Və biz Atabəy Şəmsəddin Eldənizin, Kiyasqarın, Astiaqın, Medoyun, Atabəy Şəmsəddin Eldənizin, Uzun Həsənin və Bayram Hocanın, Şah İsmail Xətainin, Ağa Məhəmməd Şaqqacarın, Nadir Əfşarın, Nərman Nərmanovun, Şeyh Məhəmməd Xiyabaninin, Seyid Cəfər Pişəvərinin varisləriyik. Biz yenidən Güney Azərbaycanda istiqlaliyyətimiz uğrunda mübarizə aparırıq. Biz inanırıq ki, Azərbaycan hətta işğal altında olan Xankəndi, Xocalı, Ağdərəni də azad edəcək. Artıq Azərbaycan Silahlı Qüvvələri qısa bir vaxt ərzində beynəlxalq və diplomatik yollarla bu məsələni həll edəcək. Əgər Rusiyada xaos da yaranarsa, Rusiya sülhməramı qüvvələri məcburiyyət qarşısında oranı tərk etmək məcburiyyətində qalacaq. Gördüyünüz kimi Rusiyanın Azərbaycanın Rusiyadakı səfiri cənab Polad Bülbüloğlu və konservatoriyanın rektoru Fərhad Bədərbəli artıq Şuşaya izam olundu. Şuşaya səfər elədi. Bu nəyi göstərir? Artıq Azərbaycan ziyalıları Qarabağ məsələsində biganə deyil. Qarabağın artıq tam bərqər olması, Azərbaycanın tərkibində ərazi bütövlüyünün tam bərqər olması istiqamətində təbliğat kampaniyası aparılır. Biz çox sevinirik ki, Azərbaycan televiziyalarında etatizm təbliğ olunur. Etatizm istiqamətində fəaliyyət təbliğ olunur. Azərbaycan televiziyasında, ictimai televiziyada, real televiziyasında etatizm təbliğ olunur. Bu bizi çox sevindirir və qürur hissinə deyə bilərik ki, Azərbaycanda peşəkar medianın, peşəkar mətbuatın inkişafı bizi çox sevindirir. Biz çox istəyərdik ki, xaricdə oturan bəzi medialarda peşəkar fəaliyyət göstərsinlər. Meydan TV, Azadlıq Radiosu, Amerikanın Səsi Radiosu, Azad Söz, hamısı oraya rəhbərlik edən insanlar peşəkar olmalıdırlar, intellektual olmalıdırlar. Onlar ən azından jurnalistika sahəsi üzrə müəyyən təhsil almalıdırlar. Təhsili olmayan, jurnalistika təhsili olmayan, blogerlik fəaliyyəti olmayan, heç bir yaradıcılığı olmayan, Həsən bəy Zərdabi irsinə malik olmayan insanların mətbuata gəlməsi yol verilməz haldır. Və gördüyünüz kimi kütləvi informasiya vasitələrinin dəstək fondu, rəhbəri Vüqar Səfərli həbs olunması bunun bariz nümunəsidir. Artıq Azərbaycanda etatizm təntənə çalır. Heç kəs anti-etatist təbliğat apara bilməz. Heç kəs anti-etatist təbliğat istiqamətində mübarizə üsulunu seçə bilməz. Azərbaycanda yalnız mübarizə üsulu konstitusional yollar olmalıdır. Sivil yollarla olmalıdır. Hüquqi yollarla olmalıdır. Bizim məqsədimiz, bizim təbliğatımız konstitusional yollardır. Baxın, bizim ideoloji tezisimizdə Azərbaycan bizim mübarizə metodumuz təhsildir. Ona görə də bizdən qorxurlar. Bizdən günü gündən çəkinirlər. Biz günü gündən çalışırıq. Biz nəinki çalışırıq? Bütün Türk dünyasının inkişafı, təbliğatı və intellektual potensialının inkişafı istiqamətində çalışmalar aparırıq. Yaxın zamanlarda Türkiyə telekanallarına çıxacaq və orada təbliğatımızı aparacaq. Və təəssüflər olsun ki, bəzən insanlar bizi efirlərdə görmək istəmirlər. Bu təbii bir haldır, çünki rəqabət tərəf təklif məsələsi var. Mən bir daha qeyd etmək istəyirəm. Hər bir kəs Azərbaycan Respublikasının konstitusiyasını bilməlidir və bu istiqamətdə mübarizəsini aparmalıdır. Mübarizə metodu hüquq olmalıdır. Ona görə də, əziz dostlar, bu adamların efirlərinə baxmayın, bu efirləri boykot edin. Onların apardığı təbliğat sadəcə bir məqsədə xidmət edir. Azərbaycanda etatizm təbliğatı qarşısı alınsın. Baxın, Space televiziyasında da etatizm təbliğ olunur və xüsusilə Qırmızı Xət Verilişi TV-nin baş redaktoru Zahir Qərboğlunun rəhbərliyi altına keçir. Və Space televiziyasında da artıq etatizm istiqamət görünür. Və biz hesab edirik ki, bütün telekanallar, lider televiziyası da artıq son zamanlar biz bunun şahidi oluruq ki, artıq